Elvin, keçmiş olsun deyirik. Ümumiyyətlə, oyun barədə fikirlərinizi eşidək və sizdən də digər komanda yoldaşlarınıza da bu sual verdim. Məğlubiyyətin əsas səbəblərini soruşaq. Nələr idi sizcə əsas səbəblər? Çox danışmağa ehtiyac yoxdur. İlk növbədə bütün azərkeşlərimizə gəlib dəstək olan azərkeşlərə öz təşəkkürlərimizi bildirik ki, bizə sona qədər dəstək oldular. İstəyərdik ki, buradan qalib ayrılaq. Playoff mərhələsini adlayan biz olaq, qruplarda biz oynamaq istəyirdik. Amma alınmayanda da alınmır. Qaldı ki, əsas səbəb orada da çoxlu şanslarımız oldu. Bundan istifadə edə bilmədik. Qarşılığında rəqib gəlir hesabı açır. Birinci sayın baxsaq, bir dənə qol episodu var. Faydala yararlanırlar. Yəni, bu qədər. Şanslarımız çox oldu. Onlar şanslarını daha faydalı yararlandılar. Oyundan əvvəl mətbuat konfransında Qurban Qurbanov çox inamlı danışmışdı. Komandada apava necə idi oyundan əvvəl? İnanırdınızmı geri dönüş edəcəyinizə? Ümumiyyətlə, yəni, oyunun axırlarına qədər bütün futbolçuların yəni, hava-havası yaxşı idi. Yəni, danışmışdıq ki, futbol da ola bilər, hesabda geridə düşə bilərik. Əsas odur ki, azərkeşlərimizi yaxşı oyunla sevindirək, yaxşı oynayaq. Nə qədər yaxşı oynadıq, onu deyə bilmərəm, amma motivasiya yüksək səviyyədə idi. Və Avropa Liqasından gözləntiləriniz nələrdir? Artıq bu mövsüm UEFA Avropa Liqasına çıxış eləyəcəksiniz. Avropa Liqasında? Bəli, UEFA Avropa Liqasında gözləntiləriniz nələrdir? Əlbəttə, var gücümüzlə oynayacağıq. Keçən il çıxmışdıq UEFA, bu il daha irəlini fikirləşirik, daha yaxşı nəticələr qazanmaq istəyirik. Təşəkkür edirəm, uğurlar növbət oyunlarda. Sağ olun.